Salam, Region TV-nin efirində vaxt region idmanındır. Qarşıdakı yarım saat ərzində siz Azərbaycanın regionlarının idman həyatında baş verən ən önəmli xəbərlərdən agah olacaqsınız. Şəkidə 10-cu Milli Atüstü Oyunlar Festivalı start götürüb. Yarışda Prezident Kuboku uğrunda 20-dən çox komanda mübarizə aparır. 10 il əvvəl Şəkidə yaradılan Respublika Atçılıq Turizm Mərkəzində Prezident Kuboku uğrunda Milli Atüstü Oyunların keçirilməsi artıq ənənə halını alıb. Prezident Kubok uğrunda 10-cu çövkə milli oyunu üzrə yarışların rəsmi açılışı Şəkinin Daşüz kəndində yerləşən Respublika Atçılıq Turizm Mərkəzində baş tutub. 2006-cı ildən etibarən hər il keçirilən bu yarışlar xalqımızın mədəni irsi olan milli atüstü oyunların qorunub saxlanılması və təbliği məqsəd daşıyır. Qədim tarixə malik atçılıq ənənələrinin bərpası, gənc nəslin bu sahəyə marağının artırılması məqsədi ilə keçirilən yarış dövlət himni ilə açıq elan edilib. Artıq maraq görürsünüz ki, artıb və 150 iştirakçıya yaxın 24 komanda deməli bu yarışlarda iştirak edir. O deməkdir ki, biz qoyduğumuz məqsədə çatırıq yavaş-yavaş. Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə təşkil olunan yarışda 22 bölgədən 24 komanda mübarizə aparır. Ötən il iştirakçı komandalarının sayı 16 olub. Bu oyunlarda paytaxt Bakını Sərhədçi, Köhlən və Polad komandaları təmsil edir. İlk qarşılaşma isə Şəki ilə Tərtər komandaları arasında reallaşıb. Oyuna daha aktiv başlayan Şəkillər ilk hissəni 4-0 hesabı ilə öndə bitirib. Şəki komandasına oynayırıq. Hələ ki, üstünlük Şəkidədir. Çalışarıq. Yəni biz də qalib gələyik. İkinci hissədə də hücumlarını intensivləşdirən Şəki komandası ilk oyundan 9-0 hesablı qələbə ilə ayrılıb. Biz başlayanda burada 2-1 oyunla başlamışıq. Bir milli atüstü oyunu çövkənlə başlamışıq. Amma artıq indi hal-hazırda bu ilki ildə biz 6 oyunumuzu burada təbliğ edirik. Başlayanda 8 komanda ilə başlamışıq. Artıq 24 komanda burada iştirak edir. Dekabrın 21-nə də davam edəcək yubiley yarışlarında komandalar 6 oyun üzrə mübarizə aparacaqlar. Bunlar çövkən, yaylıq, papaq, sürpapaq, baharbənd və güc sınaq oyunlarıdır. Qeyd edək ki, Azərbaycanın çövkən oyunu 2013-cü ildə UNESCO-nun təcili qorunmaya ehtiyacı olan qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Pərvanə Mustafayev, Məhəmməd Məmmədov, Cavad Mustafazadə, Şəki. Artıq 10-cu dəfə təşkil edilən Prezident Kuboku uğrunda çövkən oyunları unudulmaqda olan milli atüstü oyunlarımızın bərpası və qorunması baxımından əhəmiyyətlidir. Yarışın proqramına bu il daha 2 yeni növ üzrə yarışlar daxil edilib. Bununla da Prezident Kubokuna daxil edilən milli oyunların sayı 7-yə çatıb. 10-cu çövkən milli oyunlarında bu il ilk dəfə olaraq güc sınağı və baharbənd növləri üzrə yarış təşkil edilib. Qədim atüstü oyunlarımızdan olan bu növlərin bərpası üçün hazırda çövkən oyunlarında uduzan komandalar arasında mübarizə təşkil olunub. Güc sınağı oyununda at belində olan iştirakçılar qoyun dərisinə bükülmüş 16 kilogram ağırlığında yükü yerdən qaldırır və müəyyən məsafəyə aparırlar. Bu məsafə 50 yaxud 100 metr ola bilər. Qoyun və ya qoyun dərisinə doldurulmuş hər hansı bir əşya ki, 16 kilodan aşağı olmamaq şərti ilə olur. Onu idmançı müəyyən bir dairədən, qeyd olunmuş dairədən götürüb, o biri dairəyə çatdırır və onun nəticəsi qeydə alınır. Kim yaxşı nəticə görsətsə, düzgün əməl eləsə, qalib də o sayılır. Milli atüstü oyunlarımızın bərpa olunan digər növü isə baharbənddir. Bu oyunda iştirakçılar at belində müəyyən məsafəni qət edirlər və bu zaman papağını, silahını, bel kəmərini və yapıncısını ardıcıllıqla müəyyən olmuş dairələrin içinə atırlar. Eyni məsafəni geri qayıdarkən isə onlar həmin əşyaları əyilərək yerdən götürməli və at belində əyinlərinə geyinməlidir. Bu prosesi daha tez yekunlaşdıran komanda sonda qalib elan olunur. Bərpa olunan hər iki milli oyunda həm komanda, həm də təkbətək mübarizə təşkil oluna bilər. Komanda yarışlarında hər kollektivin tərkibinə 5 iştirakçı daxil olur. Milli atüstü oyunlarımızın başqa vidləri var ki, onlarda bərpa olmaq belə bir planımız var. Hazırda neçə növə çatıb burada? Hazırda 7 növ biz bərpa eləmişik və burada onların yarışını keçirtmişik. Qeyd edək ki, Prezident Kuboku uğrunda çövkən milli oyunları artıq 10-cu dəfədir ki, təşkil olunur. Bu il yarışlarda rekord sayda 24 komanda mübarizə aparır. Gülgəz Mustafayeva, Ruslan Herayev, Samir Rəsulov, Şəki. Azərbaycan Premier Ligasında 17-ci tura yekun vurulub. Xəzər Lənkəran komandası doğma divarlar arasında Gəncənin Kəpəz kollektivini qəbul edib.
Qarşılaşmanın ilk hissəsində komandalar demək olar ki, bərabər səviyyəli oyun nümayiş etdirib. Lakin tərəflərin ciddi səylərinə baxmayaraq, ilk hissədə hesab açılmayıb. Görüşün taleyi ikinci hissədə əll olunub. Hücumlarının kəsərini artıran qonaq komanda 66-cı dəqiqədə Şəhriyar Rəhimovla hesabda önə keçib. Bu görüşdə vurulan sonuncu qol olub. Oyun sonrası keçirilən mətbuat konfransında hər iki komandanın baş məşqçisi jurnalistlərin suallarını cavablandırıb. Həm meydan çağırı idi, həm də Lənkəran da bugün çox yaxşı futbol oynadı. Bizə qarşı demək olar ki, başa-baş mübarizə aparmağa çalışdı. Sadəcə bugünkü oyunda ancaq bir şey deyə bilərəm ki, çox qol vəziyyətlərindən istifadə eləmədi. Futbol da belə şeyləri bağışlamır. Yəni, hesab böyük də ola bilərdi və heçsə də qutara bilərdi. Biz qələbəyə layiq idik, ancaq Lənkəran da yaxşı mücadilə elədi. Mənə də gəlir ki, normal azarkeşlərin xoşuna gələn hücumu, hər iki komandanın hücumdə oynayan bir futbol göstərdilər. Komandamın oyundan heç razı qalmadım. Amma o momentlər var ki, imkanlar var idi ki, o toplar qapıya girsəydi, adam o qədər də əsəbləşməzdi. Amma fərdi səhvdən o künc dərbəsindən sonra elə səhvlər buraxdıq və qapımızda qolu gördük. Kəpəz komandasını təbrik edirəm. AFFA-nın təşkilatçılığı ilə U10, U11, U12, 13 və 14 yaşlı futbolçular arasında Cənub zonası üzrə Lənkəranda keçirilən birincilik davam edir. Həftə sonu 4 rayonun komandaları arasında 11 qarşılaşma keçirilib və bununla da 9-cu tura yekun vurulub. Lənkəran şəhər Uşaq Gənclər İdman Məktəbinin bazasında keçirilən görüşlər zamanı ümumilikdə 22 komanda üz-üzə gəlib. 2 gün ərzində keçirilən qarşılaşmaların 8-i şənbə, 3-ü isə bazar günü baş tutub. 10 yaşlı futbolçuların mübarizəsində Zirvə Lənkəran Dalğa Lənkəranı, Xəzər Lənkəran isə Astaranın Ucim komandasını məğlub edib. 11 yaşlı futbolçuların duelində isə Zirvə Lənkəran və Ucim Lənkəran qalib ayrıldığı halda Xəzər Lənkəran komandası sülhə razılaşıb. U12 və U13 liqasında da Lənkəran təmsilçiləri rəqibini məğlub etsə də 14 yaşlı futbolçuların mübarizəsində keçirilən qarşılaşmada Astaranın ucum komandası sevinən tərəf olub. Uşaq Gəncə İdman Məktəbinin də 3 komandası iştirak edir yaş qruplarında. AFFA-nın təşkil etdiyi Hakimlər Briqadası bu oyunları hakimliyə edir. Cənub zonasından 4 rayonun komandalarının Lənkəranda növbəti mərhələyə keçmək uğrunda mübarizəsini Premier Liqada çıxış edən klubların məşqçilər heyəti də izləyir. Seçilən bacarıqlı və istedadlı futbolçular isə həmin klubların uşaq futbol akademiyalarına cəlb olunur. Burada bütün Lənkəranlı, Masallı. Burada Lənkərandan, Masallıdan və digər rayonlardan olan uşaqları görmək şansımız olur. Təbii ki, məqsədimiz Xəzər Lənkəran klubu olaraq buradakı istedadlı uşaqları aşkar etmək, onlara həm yaxşı təlim keçmək, həm də daha yüksək yerlər üçün hazırlamaqdır. İyi bir eğitim verərək onları daha yüksəyə çıxartmaq amacımız. Digər turun oyunları isə növbəti həftə sonu keçiriləcək. Elnur Ələkbərov, Elşən Əhmədov, Lənkəran. 2015-2016-cı il mövsümü üçün AFFA tərəfindən 13 yaşa qədər qız futbolçulardan ibarət komandalar arasında keçirilən Azərbaycan çempionatı davam edir. 3 regionda təşkil olunan ilk mərhələdə Lənkəranlı qızlar 9-cu turun oyununu keçirib. Lənkəranın 13 yaşlı qızlardan ibarət futbol komandası 9-cu turda Interlə qarşılaşıb. Görüşdə Uşaq Gənclər İdman Məktəbinin yetirmələri 3 oyunluq uğursuzluq seriyasına son qoyub. Ardıcıl məğlubiyyət acısı yaşayan cənublu futbolçular rəqibini 2-1 hesabı ilə məğlub edib. Lənkəran təmsilçilərindən Gülnisə Feyzullayeva və Zümrüd Axundlu fərqlənib. Bununla da xallarının sayını 15-ə çatdıran Xalid Ağayevin yetirmələri 5-ci pillədəki mövqeyini qoruyub. Qrupdan, liqadan 3 komanda çıxacaq inşallah finala. Allahın köməklə biz də finalçılardan biri kimi namizədik. Hələ bizim qabaqda ikinci dövrəmiz var. İkinci dövrədə bizim bir 8-9 oyunumuz var. Mən qızlarıma inanıram ki, biz finala düşəcəyik. Bununla da 13 yaşa qədər qız futbolçulardan ibarət komandalar arasında keçirilən Azərbaycan çempionatında birinci dövrəyə yekun vurulub. Şərq regionunun komandaları ilə birgə mübarizə aparan Lənkəranlı qızlar ümumilikdə keçirdikləri 9 oyundan 5 qələbə qazanıb, qarşılaşdıqları komandaların qapısından 31 top keçirdiyi halda öz qapısından 12 top çıxarıb. Elnur Ələkbərov, Şahin Mirzəyev, Lənkəran. Ölkəmizdə uşaq futboluna xüsusi diqqət yetirilir. 2005-2015-ci illərdə Azərbaycan Respublikasında futbolun inkişafına dair dövlət proqramında uşaq futbolu ilə bağlı bir sıra maddələr əksini tapıb. Qusarın kəndlərində də uşaq futbolunun inkişafı üçün bir çox işlər görülür. Bu kəndlərdən biri də Şirvanovqadır. 20 ildən çoxdur ki, fəaliyyət göstərən Şirvanovqa futbol məktəbində artıq 4 ildir ki, az yaşlılardan ibarət futbol komandası yaradılıb.
Qusarın Şirvanovka kəndində futbol məktəbi 20 ildən çoxdur ki, fəaliyyət göstərir. Bu məktəbin 14-ə yaxın yetirməsi ölkənin peşəkar futbol klublarında iştirak edir. Elə indi də kənddə azyaşlı uşaqların futbola cəlb olunması istiqamətində mühüm işlər görülür. Hazırda kənddə Şirvanovka futbol klubu mövcuddur. Komandanın tərkibində 40-a yaxın uşaq və yeniyetmə futbolun sirlərini öyrənir. İnamlı təsir bağışlayan istedadlı uşaq futbolçular yerli və əcnəbi mütəxəssislərin də diqqətindən kənarda qalmayıb. Mən Manchester United Real Futbol Məktəbində qalib olmuşam və orada bir həftə qalaraq öz futbol biliklərimi daha da artırmışam. 4 ildir fəaliyyət göstərən klub ölkə çempionatında uğurla çıxış edir. Komanda ötən il futbol üzrə Azərbaycan çempionatının 13 yaşadakı oğlanlar liqasının zona mərhələsinin qalibi olub. Bu il komanda yenidən ölkə çempionatında iştirak edir. Hazırda Kamran Nurəhmədovun yetirmələri Olimpik Qusarlı oyuna hazırlaşır. Biz əsədə 6 gün məşq edirik, fizika, texnika hazırlaşırıq. 6-cı gün biz ümid edirik ki, Olimpik Qusarlı oyunu var. Ümrək ki, biz gözlük sistemin çıxış edəcək, qələbə qazanmışıq. Qeyd edək ki, Şirvanovka komandası ölkə çempionatının zona mərhələsinin turnir cədvəlində 8 oyuna 17 xal toplayaraq ikinci yerdə qərarlaşıb. Günə Qaraxanlı, Ələkbər Məmmədbəyov, Murad Əsgərov, Qusar. Yevlaqda məktəblər arasında voleybol üzrə zona birinciliyi keçirilib. Yarışda 6 rayonun komandası qalib adı uğrunda mübarizə aparıb. Zona yarışında ilk 2 yeri tutan komandalar mart ayında paytaxt Bakıda təşkil olunacaq final mərhələsinə vəsiqə qazanıblar. Təhsil Nazirliyinin Təhsil Respublika İdman Mərkəzinin təşkilatçılığı ilə Yevlaqda 2000-2001-ci il təvəllüdlü oğlanlardan ibarət komandalar arasında voleybol üzrə Respublika birinciliyinin zona mərhələsinin yarışları keçirilib. Yevlaq İdman Məktəbində baş tutan yarışda Kürdəmir, Bərdə, Xocavənd, İmişli, Göyçay və Yevlaq rayonlarının komandaları qalibad uğrunda mübarizə aparıb. Gərgin və maraqlı idman mübarizəsi şəraitində keçən oyunlardan sonra Kürdəmir voleybolçuları birinci yeri tutublar. Bərdə və Göyçay komandaları müvafiq olaraq ikinci və üçüncü pillələrdə qərarlaşıblar. Qaliblər Təhsil Respublika İdman Mərkəzinin kubok və diplomları ilə mükafatlandırılıb. Yarışın məqsədi voleybolun uşaqlardan ibarət voleybol komandasını, yığma komandasını tərkibi müəyyən etmək və Azərbaycanda voleybolu inkişaf etdirmək. Zona yarışlarında ilk 2 yeri tutan komandalar mart ayında paytaxt Bakıda təşkil olunacaq final mərhələsinə vəsiqə qazanıblar. Mirvari Nurlu, Bəhruz Musayev, Şaban Cəfərov, Yevlaq. Qubada məktəbli oğlan və qızlar arasında keçirilən voleybol üzrə zona çempionatına yekun vurulub. Çempionatda 50 komanda və 300 məktəbli iştirak edib. Gərgin keçən çempionatın finalında Zərdabi məktəbi Bağbanlı kollektivindən üstün olaraq zona yarışının qalibi adını qazanıb. Qubada məktəbli oğlan və qızlar arasında keçirilən voleybol üzrə zona çempionatına yekun vurulub. Rayon təhsil şöbəsi tərəfindən keçirilən çempionat 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik gününə həsr olunub. Yarış 6 zona üzrə aparılıb. Çempionata ümumilikdə 50 komanda və 300-ə yaxın məktəbli cəlb olunub. 19 gün davam edən çempionatın finalına Bağbanlı və Zərdabi komandaları çıxıb. Bu yarışın əsas məqsədi ondan ibarətdir ki, məktəblərdə dostluq əlaqələrini bərpa etmək, bu voleybol idman növünü daha da təkmilləşdirmək, onu inkişaf etdirmək, həmçinin məktəblərlə əlavə şagirdlər arasında dostluq, səmimiyyəti daha da təkmilləşdirməkdən ibarətdir. Gərgin keçən çempionatın finalında Zərdabi məktəbi Bağbanlı kollektivindən üstün olaraq zona yarışının qalibi adını qazanıb. Turnirin üçüncüsü isə Qaraçay məktəbləri olub. Voleybol yarışında qalib gələn idmançılara rayon təhsil şöbəsi tərəfindən diplom, medal və xatirə hədiyələri təqdim olunub. Könül Məmmədova, Ələkbər Məmmədbəyov, Murad Əsgərov, Quba. Paytaxtda Respublika Olimpiya İdman Liseyinin sərbəst güləş üzrə açıq birinciliyinə yekun vurulub. Yarışda iştirak edən Astara güləşçiləri uğurlu nəticə ilə qayıdıb. Onlar yarışda 6 medal qazanmağı bacarıb. Yeniyetmə sərbəst güləşçilər arasında keçirilən açıq birincilikdə Astara rayonunu 10 idmançı təmsil edib. Məşqçi Nizami Axundovla yarışa yollanan güləşçilər həm yaşıdları ilə inamlı mübarizə aparıblar. Respublikanın digər şəhər və rayonlarından olan idmançıların da iştirak etdiyi yarışda Astaralı güləşçilərdən 26 kiloqramda Şahin Rızazadə, 32 kiloqramda Ramik Heydarov və 38 kiloqramda Musa Nağıyev birinci olub. 26 kiloqramda Rövşən Ağayev, 29 kiloqramda Ümid Dadaşov və 42 kiloqramda isə Hüseyn Ağa Axundov
Qalab üçüncü olub. Komandanın baş məşqçisi nəticədən razı qaldığını bildirir. Texnikalarına, fiziki məşqlərinə, onlarla biz hazırlıq aparmışdıq. Və onların arasında da, yəni zalın içində də öz uşaqlarımız var. Onlarla bir-birinə onları güləşdiririk, seçirik ki, görək bunların içində ən yaxşısı kimdirsə, onları biz yarışa apardıq. Seçdiyim uşaqlarımız da ki, nəticə göstərdik. Qeyd edək ki, yarışda fərqlənən idmançılara medalla yanaşı diplom da verilib. Elnur Ələkbərov, İcran Şükürov, Astara. Kürdəmir rayonunda Dünya Azərbaycanlılarının həmrəylik gününə həsr olunan yeniyetmə və gənclər arasında sərbəst güləş üzrə açıq rayon birinciliyi keçirilib. Rayon Gənclər və İdman İdarəsinin təhsil şöbəsinin birgə təşkilatçılığı ilə reallaşan turnirdə 150-yə yaxın idmançı qələbə uğrunda mübarizə aparıb. İki gün davam edən birincilikdə Kürdəmir idmançıları ilə bərabər Bakı şəhərində olan pəhləvanlar da 12 çəki dərəcəsində qüvvələrini sınayıblar. Sonda qaliblər diplom və medallarla mükafatlandırılıblar. Bu yarışlarda bizim idmançılarımızın seçim turu olacaq və bu seçim turunda biz yığma komandanın tərkibində iştirak edəcək idmançıları seçəcəyik. Və gələcək yarışlarda yaxşı iştirak etmək üçün bizim idmançılardan suadəsindən iştirak etmək üçün məqsədə uyğun idmançıları seçməliyik. Lənkəran Yunan-Roma küləkçiləri Abşeron rayonunda keçirilən açıq birincilikdə çıxış ediblər. Abşeron rayonunun yaranmasının 53-cü il dönümünə həsr olunan yarışda Lənkəran Şəhər Uşaq Gənclər İdman Məktəbinin yetirmələri 8 idmançı ilə təmsil olunub. Yarış cənublu güləkçilər üçün uğurlu keçib. Baş məşqçi Hökmulla Qasımovun yetirmələri bu yarışdan ümumilikdə 5 medal əldə edib. Açıq birincilikdə Respublikanın müxtəlif şəhər və rayonlarından 200-ə yaxın idmançı iştirak edib. 5-8 dərəcəsində bizim nailiyyətimiz oldu. 35 kilogram dərəcəsində Zeynallı Ceyhun birinci yerə layiq oldu. 42 kilogramda da Qafarov Yusuf birinci yerə layiq görüldü. 29 kilogramda Hüseynov Mansur ikinci yerə layiq görüldü. Üçüncü yerə isə Novruzlu İbrahim layiq görüldü 54 kilogram çəki dərəcəsində. Və eyni ilə Hacıyev Orxan da 38 kilogramda üçüncü yerə layiq görüldü. Gəncədə kickboksing üzrə uşaq və yeniyetmələr arasında açıq qərb birinciliyi keçirilib. Yarışda 10 komanda qalib adı uğrunda mübarizə aparıb. Birincilikdə 159 iştirakçı kickboksingin light contact və full contact versiyasında ümumilikdə 30 çəki dərəcəsində çıxış edib. Birincilikdə Nizami Yurdunun idmançıları ilə yanaşı Tərtər, Samux, Kərbəcər, Göygöl və Goranboy təmsilçiləri də qüvvəsini sınayıb. Birincilikdə 159 iştirakçı kickboksingin light contact və full contact versiyasında ümumilikdə 38 dərəcəsində çıxış edib. Yarışı keçirməkdə məqsədimiz odur ki, demək, bildiyiniz kimi Azərbaycanda kickboksing döyüş növü çox yüksək səviyyədə inkişaf etmişdir. Bizim Azərbaycan birinciliyi və çempionatlarına, dünya çempionlarının sayı çoxluq təşkil edir. Ona görə də bu yarışı keçirməkdə məqsədimiz odur ki, yerindən qalxan uşaq, kadetlər, yeniyetmələr, yəni birinciliyi və çempionatlara yüksək səviyyədə hazırlaşsın. Və inşallah bizim idmançılar birinciliyi və çempionatlarda həmişə olduğu kimi yenə də yüksək nəticələr göstərəcək. Yarışın nəticəsinə əsasən uşaqlar arasında Rəsul Tağızadə, Əli Aliyev, Raul Məmmədov, Hikmət Hüseynov, Həsən Əskərov, Hüseyin Əskərov və Fərda Həsənov birinci yerə layiq görülüb. Elgün Aliyev, Rəşad Rəhimov, Tural Əliyev və Pünhan Berno isə yeniyetmələr arasında keçirilən birinciliyin qalibi olub. Bu yarışa ciddi hazırlaşdım ki, birinci yer layiq olum və digər böyük yarışlarda da çox çalışacağım ki, mən də birinci yer layiq olum. Əldə olunan mükafatların sayına görə komanda hesabında 2 saylı Uşaq Gənclər İdman Məktəbi yarışın qalibi adını qazanıb. Sonrakı yerləri Fiziki Hazırlıq İdman Klubu və Samuq komandaları tutub. Qeyd edək ki, yarışda yer tutan kickboksingçilər Respublika birinciliyinə lisensiya qazanmaqla yanaşı, fəxri fərman, medal və müxtəlif hədiyələrlə də təltif olunub. Hidayət Şahin, Emin Məmmədzadə, Gəncə. Şəkidə çox mübarizəli idman döyüş növü üzrə çempionat keçirilib. Yarışda 50 idmançı qələbə uğrunda mübarizə aparıb. Döyüşlər 5 çəki dərəcəsində baş tutub. Turnirin təşkil etməkdə əsas məqsəd gənc və perspektivli idmançıları üzə çıxarmaqdır. Şəkidə çox mübarizəli idman döyüş növü üzrə Dünya Azərbaycanlılarının həmrəylik gününə həsr olunmuş turnir keçirilib. Turnirdə Şəki idmançıları ilə yanaşı İsmaili gəncləri də qələbə uğrunda mübarizə aparıblar. Yarışda 50 idmançı iştirak edib. Döyüşlər 5 çəki dərəcəsində baş tutub. Turniri təşkil etməkdə əsas məqsəd gənc və perspektivli idmançıları üzə çıxarmaqdır.
2016-cı ildə inşallah bizim idmançılarımızdan bir idmançımız var. Yığma komandanın idmançısıdır. Hal-hazırda Avropa çempionudur. İnşallah o dünya çempionuna gedəsi 2016-cı ildə universal döyüş növü üzrə. Sonda onu da qeyd edək ki, bu yarışda yüksək yer tutan idmançılar Qazax rayonunda təşkil olunacaq beynəlxalq turnirə vəsiqə qazanacaqlar. Tural Məmmədov, Səbuh İsmailzadə, Fərid Əhmədov, Şəki. Bakıda keçirilən karate üzrə beynəlxalq seminarda iştirak edən Şəki idmançıları artıq geri dönüb. Beynəlxalq dərəcəli karate ustası Itoshi Kasiyanın keçirdiyi seminara Şəkidən 10 idmançı və 2 məşqçi qatılıb. Ümumiyyətlə, ölkə üzrə 400-ə yaxın karateçinin iştirak etdiyi seminarda idmançıların ustalıq dərəcələri də müəyyənləşib. Bu nəticələrə görə Şəki komandasının üzvü Nəriman İbrahimov birinci dan qara kəmərə layiq görülüb. Xatırladaq ki, karate ustası Itoshi Kasiya hər ilin sonunda Azərbaycana gələrək burada yekun seminar keçirir. Eləcə də ustalıq dərəcəsi yoxlanılan karateçilərə dərəcə verilir. Dünya Federasiyasının prezidenti Itoshi Kasiya 8-ci dan bizdən imtahan götürmüşdü və mən də o imtahanda iştirak etmişdim. Və o imtahanda iştirak etmişdim. Orada kata işlədik, çon işlədik və axırda döyüşdüm. Birinci dana layiq görüldüm. Paytaxtda sərbəst güləş üzrə böyüklər arasında növbəti Azərbaycan çempionatı keçiriləcək. Quba güləşçiləri də bu mötəbər yarışda öz qüvvəsini sınayacaq. Quba komandası Respublika turnirində 4 idmançı ilə mübarizə aparacaq. Quba güləşçiləri il sonunda Bakıda sərbəst güləş üzrə böyüklər arasında növbəti Azərbaycan çempionatına hazırlaşır. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Azərbaycan Güləş Federasiyasının birgə təşkilatçılığı ilə keçirilən yarışlarda 18 yaşı tamamlanan və yuxarı yaşlı idmançılar iştirak edəcək. Fərdi xarakter daşıyan yarışlarda idman cəmiyyətləri və klubları, eləcə də idman təşkilatları, şəhər və rayon yığma komandalarının tərkibinə daxil olan idmançılar mübarizə aparacaq. Quba komandası Respublika yarışında 57, 61, 65, 70 kilogramda 4 idmançı ilə öz qüvvəsini sınayacaq. Həftədə 3 dəfə məşq edirik. Həftənin 1-2-ci, 4-cü, 6-cı günləri bizə məşq günləridir. Qalan o həftənin 1-ci, 3-cü günlərdəki şahlarla fiziki hazırlığa keçirik. Çünki qarşıda yarışlarımızda qısa müddət, az müddət qalıb. İndi biz bu yarışa hazırlıq üçün ancaq əsasən fiziki hazırlığa çox diqqət edirik. Cüt günlərdəki bizdə, yəni 2-4-6-dəki bu texnik hərəkətlər işləyirik. Dünya Güləş Birliyinin qaydalarına əsasən keçiriləcək yarışlar Azərbaycan Güləş Federasiyası Hakimlər Kollegiyasının təyin etdiyi hakimlər tərəfindən idarə olunacaq. 57 kilogramda öz rayonumuzu təmsil edəcəm kişilər arasında. Öz çəkimdə güclü idmançı olmağına baxmayaraq, inşallah yarışda mən də yer tutacağım. Çəki dərəcələri üzrə ilk 3 yer tutan idmançılar Azərbaycan Güləş Federasiyası tərəfindən müvafiq diplom, medal və pul mükafatı ilə təltif olunacaq. Həmçinin həmin güləşçilər ölkə yığma komandasının heyətinə cəlb olunaraq tam dəst idman geyimi ilə təmin ediləcək. Rahim Qafarlı, Ələkbər Məmmədbəyov, Yusif Məmmədov, Quba. Dekabrın 22-sindən 27-sinədək paytaxt Bakıda uşaqlar, gənclər və böyüklər arasında taekwondo üzrə Azərbaycan çempionatı keçiriləcək. Yarışda Göyçayda olan tatami ustaları da mübarizə aparacaq. Birincilikdə Göyçayı 10 taekwondoçu təmsil edəcək. Yarışa hazırlığı Göyçay Olimpiya İdman kompleksində keçən taekwondoçular əsasən taktiki çalışmalar üzərində işləyir. Gəncədən olan həmyaşıdları ilə də bir sıra yoldaşlıq görüşlərində qüvvələrini sınayan taekwondoçuların məqsədi qarşıdakı yarışda yüksək yerlərdən birini tutmaqla millinin heyətinə cəlb olunmaqdır. Ay yarım, bir ay yarımdır gündəlik, hər gün fasiləsiz məşq edirik. Belə hazırlaşırıq, yaxşıdır, gündə 2-3 saat məşq edirik. Yaxşıdır, yaxşı nəticə ilə inşallah qayıdacaq. Məqsədimiz böyükdür. İnşallah birinci yer Göyçay komandasına başlayacaq. Dekabrın 27-sində paytaxtda Dünya Döyüş Sənətləri Federasiyası tərəfindən Dünya Kuboku keçiriləcək. 8 növdə keçiriləcək kubok yarışına Quba komandası 2 növdə 10 idmançı ilə qatılacaq. Dekabrın sonunda Sərhədçi İdman Olimpiya Mərkəzində Dünya Döyüş Sənətləri Federasiyası tərəfindən yeniyetmə, gənc və böyüklər arasında Dünya Kubok yarışı keçiriləcək. Quba kickboks komandası da turnirdə iştirak edəcək. 8 növdə keçirilən yarışa Tilman Məhərəmovun yetirməyəri kabir və blocking növündə qatılacaq. Dünya Kubokuna hazırlıq demək olar ki, axıncı etapdayıq biz, yəni döyüş etapında uşaqlar, idmançılar artıq fiziki durumu, fiziki məşqləri bitirmişik. Hal-hazırda idmançılar ancaq döyüş texnikasını atrabatıb edirlər, onun üzərində işləyirlər. Quba kollektivi mötəbər turnirdə 10 çəki dərəcəsində 10 idmançı ilə təmsil olunacaq. Başda keçiriləcək Dünya Kubokunda inşallah KB versiyasında 60 kilogramda vuruşacağım. Bundan da əvvəl
2010-cu ildə dünya çempionatında K1 versiyası üzrə 54 kiloda dünya ikincisi olmuşdum. İnşallah bu il başda keçiriləcək dünya kubokunda inşallah çempion olaram. Turnirdə qalib gələn idmançılar Dünya Döyüş Sənətləri Federasiyası tərəfindən diplom, medal və kubokla mükafatlandırılacaq. Dünya kubokunda döyüş yarışları ilə yanaşı, məşqçi və hakimlər üçün də seminarlar keçiriləcək. Rahim Qafarlı, Ələkbər Məmmədbəyov, Qismət Sultanov, Quba. Şəki Şəhər Şahmat Məktəbinin daxili çempionatı başa çatıb. Turnirdə 12 yaş qrupunda 196 şahmatçı qələbə adı uğrunda mübarizə aparıb. Artıq yarışın qalibləri də bəllidir. Qaliblər Şəki Şəhər Gənclər və İdman İdarəsinin Şəhər Təhsil Şöbəsinin diplom və fəxri fərmanları ilə təltif olunub. Qeyd edək ki, turnirin qalibləri yanvar ayında təşkil olunacaq zona çempionatında Şəkini təmsil edəcəklər. Bu tədris ilində mart ayında biz Respublika Şahmat Məktəblərinin zona birinciliyi yarışına komanda hazırlanıb iştirak edəcək. Onun ardınca Təhsil Nazirliyinin xətti ilə keçirilən 5 yaş qrupu üzrə Respublika Şahmat Məktəblərinin birinciliyi yarışında komandamız iştirak edəcək. Bu həftə regionlarda keçirilən idman yarışları və turnirləri barədə bu qədər. Növbəti həftənin bazar ertəsi görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Sağ olun.